Vaqifində könlü çox edər pərvaz, hərdən sizin ilə gəzər turnalar. Molla Pənah Vaqif 1717-ci ildə Qazax mahalının Qıraq Salahlı kəndində anadır. Bəzi mənbələrdə adı Əli Pənah kimi də yazılan Molla Pənahın atası Mehdi ağadır. Mehdi ağa sonralar bir qədər kasıblaşsa da, oğlunun təhsilinə xüsusi diqqət yetirmiş, Vaqif gənc yaşlarında mükəmməl təhsil almış, ərəb-fars dillərini dərindən öyrənmişdi. Vaqifin bir şəxsiyyət kimi formalaşmasında, hər tərəfli, kamil bir insan kimi yetişməsində o dövrün tanınmış ziyalısı Şəfi Əfəndinin böyük rolu tutmuşdur. Doğulub boya başa çatdığı mühitdə saza, sözə könüldən vurğunluq Vaqifə də təsirsiz qalmışdır və gənc yaşlarından o da xalq şeiri tərzində qoşmalar yazırdı. Şeirlərində işlətdiyi Vaqif təxəllüsü hər şeydən xəbərdar, hər elmə vaqif olmaq mənasına gəlsə də, elə o vaxtlardan şeirə, sözə daha çox meyil göstərirdi. Vaqifin öz həmyerlisi, qonşu Şıxlı kəndində yaşayan Molla Vəli Vidadi ilə dostluğu da həmin dövrlərdə başlamışdı. Vidadi Vaqifdən 7-8 yaş böyük olsa da, aralarında çox səmimi münasibət yaranmışdı. Onlar tez-tez görüşərək şeir, sənət söhbətləri, elmi-ürfani mübahisələr edirdi. Vaqifin gənclik illərində Qazax mahalı Şəmsəddinlə bir yerdə Gəncə xanlığına daxil edildi. Nadir Şah Əfşar hakimiyyətə gələndən sonra Qazaxı Gəncə xanlığından ayırdı. O dövrdə baş verən daxili çəkişmələr, İran-Osmanlı müharibələri önəmli coğrafi mövqeyi olan Qazaxdan da yan keçmirdi. Və bu çəkişmələrin hər biri özü ilə yeni fəlakət, acılıq, qıtlıq gətirdi. Belə bir qarışıq dövrdə Vaqif öz kəndlərində məktəbdarlıqla məşğul idi. Bir tərəfdən şərq ədəbiyyatı, hesab və astronomiya kimi elmlərdən dərs verməklə, digər tərəfdən də şeirləri ilə məşğullaşmışdı. Artıq hamı onu Molla Pənah Vaqif kimi tanıyırdı. Gözənlərin şəhərinə yazdığı şeirlər, dostu Vidadi ilə deyişmələri dildən dilə düşmüşdü. Vaqif, Kemal, ədəb və elm sahibi bir sima idi. Əgər bəlağat bədaxşanının ləli, onun sinəsinin xəzinəsində toplanmış parlaq beytlər və qiymətli mirvarilər qarşısında xəcalətdən qızarsa, tamamilə düzgündü. Mirzə adı gözəl. Şuraya gəldiyi vaxt Molla Pənah təxminən 50 yaşlarında idi. Artıq elmli, savadlı bir axun, həm də istedadlı, təbli bir şair kimi kifayət qədər tanınırdı. Şeirləri aşıqlar, xanəndələr tərəfindən məclislərdə oxunurdu. Vaqifin tez bir zamanda Şuşa cəmaatı ilə qaynayıb qarışması, ağıllı məsləhətləri, biliyi, savadı və hər şeydən öncə də dillər əzbəri olan şeirləri onun şöhrətini hər yana yayır. Molla Pənahı Qarabağ xanı sarayına dəvət edir. Az keçmədən Vaqif, İbrahim xan Cavanşirin eşiy ağası, daha sonra Nədimi Hüzur və müşaviri məxsus, yəni baş vəziri olur. Vaqifin İbrahim xanın vəziri mənsəbinə çatması o dövrdən bəhs edən salnaməçilər tərəfindən müxtəlif cür yazılır. Molla Pənah Vaqifin vəzirliyi dövründə Şuşanın komendantı olmuş Qala bəyi Məhəmməd xan bəyin nəvəsi Rızaqulu bəy Cavanşir bu hadisəni böyüklərdən eşitdiyi yarı əfsanəvi bir şəkildə qələmə almışdı. Rızaqulu bəy yazır. Axund Molla Pənah Vaqif Şuşaya köçdüyü ilk zamanlarda bəzi adamlarla yaxınlaşıb dostlaşmışdı ki, onlardan biri də İbrahim xanla yaxın əlaqəsi olan Molla Vəli Baharlı idi. Bir dəfə ay tutulması, bir dəfə də zəlzələ olacağı barədə Vaqif Molla Vəliyə öncədən xəbərdarlıq edir. Vaqifin öncə görmələri doğru çıxandan sonra Molla Vəli bu xəbəri İbrahim xana çatdırır. Axund Molla Pənah tədbirli və kəmallı məşhur vəzir idi.
və İranda, Rumda olduqca şöhrət almışdı. Onun türkcə yazdığı aşiqanə şeirlər indi də dillər əzbəridir. Mirzə Camal. Dəqiq faktlardan biri də budur ki, Vaqifin əvvəlki xanımından Pəri Sultan və Mələkcahan adında iki qızı və Qasım Ağa adında bir oğlu olur. Qızların yaxın dostu Molla Vəli Vidadinin oğlanlarına ərə gedir. Vidadinin böyük oğlu Məhəmməd Ağa Pəri Sultanla, kiçik oğlu Molla Ömər isə Mələkcahanla evlənir. Bunu 1841-ci ildə Pəri Sultandan dünyaya gələn Yəhya bəyin baş daşına yazdığı maddi tarixdə Kazım Ağa Salih də təsdiq edir. Cavanşir sarayı Vaqifi deyil, əksinə Vaqif sarayı mənimsəmiş və dilimizə, ədəbiyyatımıza da çox böyük xidmətlər göstərmişdi. Salman Mümtaz. Tarixi mənbələrin verdiyi məlumata görə, Zilhiccəcülhəram ayının 21-ci günü gün batmağa yarım saat qalmış, Vaqif Sofuoğlu Əli Məhəmməd Ağa ilə birlikdə qolu bağlı Ağa Məhəmməd Şahın oturduğu imarətin qabağına gətirilir. Ağa Məhəmməd Şah Əli Məhəmməd Ağanı edam etdirir. Vaqifin qətlini isə öz gözləri ilə görmək üçün sabahı saxlayır. Ağa Məhəmməd Şah Qacara Vaqifin gətirildiyini xəbər verirlər. Bu gecə onu yaxşı mühafizə edin. Sabah ona bir siyasət eləyim ki, ibrətün naziran olsun. Bəs baş əymədiniz? Əymədim, bəli. Əyilməz vicdanın böyük heykəli. Qılınclar toqquşub iş görən zaman, neylər dediğiniz quru bir vicdan? Vicdan dedikləri bir həqiqətdir. Beşiyi, məzarı, əbədiyyətdir. Bəs zindan necədir? Qaranlıq zindan. Soyuq məzara da ziynətdir insan. Yana göylərdədir şair xəyalım. Əzəldən hüdudu yoxdur kəmalım. Aha! Sınıyırdım idrakınızı. Doğrudan bir şair görürəm sizi. Xoşbaxt xalq eyləmiş sizi yaradan. Dünyada qalacaq yalnız yaradan. Çox gözəl. Çox gözəl. İnanın ki, mən sizin ruhunuzu sevdim ürəkdən. Bu dövlət, bu cəlal, bu şanlı saray, göylərin bu saatı oldu, o ay sizə tapşırılsın bugündən gərək. Ancaq bir şərtim var. Buyurun görək. Gərək fars dilində yazsın sənətkar. İxtiyar şairi Qaraba Qarayziyan ölüm onu Ağa Məhəmməd Şah Qacarın qətlindən 2 ay sonra tapır. Hicri 1212-ci il, Səfər ayının sonlarında. Bu 2 ay ərzində Vaqifin gözləri nələr görür, ürəyindən, könlündən nələr keçir, başına nələr gəlir. Həmişə şeydə bülbül kimi ötən, fikri, zikri, gözəllər olan şair könlü viran olur. Alanır, həmişə içində gəzdirdiyi böyük həqiqətə günbəgün yaxınlaşır. Son şeiri kimi bildiyimiz görmədi müxəmməsi ilə Vaqif əslində dünyanın özü ilə təkbətək üz-üzə qalır və ona meydan oxuyur. Bu gününü görə-görə, bilə-bilə gözəllərini sevməyimi də mənə çox mu gördü? Mən cəhan mülkündə mütləq doğru halət görmədim. Hər nə gördüm, məyri gördüm, özgə babət görmədim. Aşinalar ixtilatında sədaqət görmədim. Biətü, iqrar, iman, dəyanət görmədim. Bivafadan lacərəm, təhsili hacət görmədim. Xah sultan, xah dərvişi, gədabili ittifaq, özlərin qılmış giriftar, qəmi dərdi fəraq, cifəyi dünyayədi, hər ehtiyacı iştiyaq. Bunca kim etdim tamaşa, sözləri astım qulaq,
kizb-i böhtandan savayı bir hekayet görmedi. Baş ağardı, rüzgarım oldu günü günden siyah. Etmedin sət heyf ki bir mahi rüxsarı nigah. Qədir bilməsəm də mirə eylədim ömrü tava. Vaqifə, ya Rəbbəna, öz lütfün eylə pənah. Səndən özgə kimsə də lütfi inayət görmədim. Axund mərhum o zalimlara yalvarır ki, əvvəl məni öldürün, barı bu binəvan hakəmin ölümünü görməyin. O bir rəhimlər, baxmayıb əvvəl oğlu Əli ağanı, sonra da mərhum Axund öldürürlər. Rızaqlı bəy yavaşır. Molla Pənah Vaqif, göy üzü kimi aydın, üfüklər qədər ürəyə, qəlbə yaxın doğma dilimizin şirinliyinə, öz şair ömrünə qovuşdu. Haqqında Səməd Vurğun kimi, Yusif Vəzir Çəmənzəminli kimi yazıçılarımız ölməz əsərlər yazdı. Ulu öndərimiz Heydər Əliyevin böyük zəhməti bahasına Şuşada məqbərəsi ucaldı.